hər vaxtınız xeyir olsun. İTV Xəbərin saat 15 buraxılışında Nərmin Salmanovan təqdimatında izləyirsiniz. Əvvəlcə anonslara nəzər salaq. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram hesabında faşizm üzərində qələbə günü münasibəti ilə veteranları təbrik etdi. İkinci Dünya Müharibəsinin iştirakçısı 95 yaşlı Ağababa İskəndərovun keçdiyi döyüş yolu, keçmiş döyüşçü xatirələrini İTV Xəbərlə bölüşdü. Paşinyan yenə məzarlıqda etirazla qarşılandı. Avropa ölkələri karantin qaydalarını yumuşatmaqda davam edir. İndi isə daha ətraflı. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva faşizm üzərində qələbənin qazanılmasında misilsiz xidmətləri olan Azərbaycan övladlarının xatirəsini ehtiramla anıblar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzə Aslanovun məzarını ziyarət edib, abidəsi önünə gül dəstələri qoyublar. Müharibədə həlak olan bütün Azərbaycan övladlarının xatirəsini ehtiramla anıblar. Qeyd edək ki, Azərbaycan xalqı faşizm üzərində tarixi qələbəyə samballı tövbələr verib. Bu qələbənin qazanılmasında çox böyük payı olan xalqımız 600 min oğul və qızını cəbhəyə yola salıb. Onların 300 mindən çoxu döyüşlərdə qəhrəmanlıqla həlak olub. Həmin müharibə zamanı göstərdikləri igidliyə görə Azərbaycanın 130-dan çox nümayəndəsi Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. Bu il Azərbaycan xalqı ilk dəfədir ki, faşizm üzərində qələbəni 44 günlük vətən müharibəsi nəticəsində əldə olunmuş böyük zəfərin sevinç hissi ilə birgə iki qat qürur hissi ilə qeyd edir. Xalqımızın 30 il uğrunda mübarizə apardığı ədalət nəhayət zəfər çaldı və Azərbaycan beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünü bərpa etdi. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram hesabında faşizm üzərində qələbə günü münasibəti ilə paylaşım edib. Mehriban Əliyeva veteranları təbrik edərək vurğulayıb ki, siz misilsiz igidlik, cəsarət, yenilməzlik və şücaət nümayiş etdirərək bizim dinc gələcəyimizi təmin etmisiniz. Biz sizin qəhrəmanlıq irsinizə sədaqətimizi daim qoruyub saxlayacağıq və onu nəsillərdən nəsillərə ötürəcəyik. Biz sizi çox sevirik, sizinlə fəxr edirik. Bu əlamətdar gündə hər birinizə möhkəm can sağlığı, ölkəmizə sülh və əminamanlıq arzulayıram. Qələbə gününüz mübarək. Faşizm üzərində qələbənin 76-cı il dönümü münasibəti ilə Şuşa şəhərində təntənəli tədbir keçirilib. Müdafiə Nazirliyi ilə verilən məlumata görə, 2-ci Dünya müharibəsində misilsiz qəhrəmanlıqlar göstərmiş xalqımızın igid oğullarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Zəfər günü bayrağımızı qaldıraraq Can Azərbaycan oxuyan şəxs barədə videolar sosial şəbəkələrdə geniş yayılırdı. O, 95 yaşlı Ağababa İskəndərov idi. Faşizm üzərində qələbə hissini iki dəfə yaşamağın nəsib olduğu Ağababa İskəndərovla görüşdük. Sinəsinə taxdığı medalların hər biri ilə bağlı xoş xatirəsi var Ağababa İskəndərovun. Məsələn, bu medal Böyük Vətən Müharibəsi qəhrəmanına faşizm üzərində qələbənin 75 illiyi münasibəti ilə verilib. Medalları kimi həmin günlərdən olan xatirə fotolarının sayı da hesabsızdır. Deyir, özüm də şəkil çəkdirməyi xoşlayanam. Tural Dəmirçiyev adlı fotoqraf da bu xüsusiyyətimi bildiyindən mənim fotolarımı xüsusi zövqlə çəkirdi. İkisinin birgə yer aldığı bu fotonu da Ağababa dayı gözbəbəyi kimi qoruyur. Vətən müharibəsində şəhid olan Turaldan qalan xatirə kimi. Keçmişdəki günlərdən söz açan həmsöhbətim deyir ki, 18 yaşımda 2-ci Dünya müharibəsinə yollandım. Topçu kimi ən qaynar nöqtələrdə döyüşdüm. 1943-də müharibəyə getmişəm. 41-45-ci müharibəsinə Almaniyanın torpağında yaralanmışam. Bir il 6 ayda orada yatmışam. May ayının ikisində yaralanmışam. 9-da qələbə çalındı. 1947-ci ildə sağalandan sonra vətənə geri dönə bilir. Qarabağın azad olunduğunu bu yaşında görməyinin xoşbəxtliyini yaşayır. 10 övlad, 30-a yaxın nəvə və Azərbaycan boyda ürəyin sahibidir. Azərbaycan, Azərbaycan, can Azərbaycan, tarixlərə düşdüm adım, can Azərbaycan. Samir İbrahimqızı, Rüfət Əliyev, İTV Xəbər. Rusiyanın paytaxtı Moskvadakı Qırmızı Meydanda faşizm üzərində qələbənin 76 illiyinə həsr olunmuş hərbi parad keçirilib. Paradda 12 mindən çox hərbçi, 200-ə yaxın hərbi texnika, eləcə də 76 helikopter və təyyarə iştirak edib. Bu bir
Минский бриллиант в составе Герман Анатов. Тают парадный строй воздушно-космических сил России, свечивая небо столицы цветами государственного флага из самолетов-штурмовиков. Ermənistanda başnazir səlahiyyətlərini icra edən Nikol Paşinyan faşizm üzərində qələbə münasibəti ilə 2-ci Qarabağ müharibəsində həlak olanların məzarını ziyarət edib. Paşinyan məzarlara yaxınlaşır, baş əyir və çiçəklər qoyur. Lakin Paşinyanın mühafizəçilərinin jurnalistləri ərazidən uzaqlaşdırmaq istəməsi səs-küyə səbəb olub. Tırp.am saytının jurnalisti Anni Gevargyan Paşinyana səslənərək "Bura hansı vicdandan gəlirsən?" deyə qışqırır. Avropa 2-ci Dünya Müharibəsinin bitməsinin il dönümünü qeyd edib. Fransa Prezidenti Manuel Macron Parisdə Yelisey çöllərində naməlum əsgərin məzarına əklil qoyub. Ötən il olduğu kimi bu ildə 2-ci Dünya Müharibəsinin bitməsinə əlaqədar keçirilən bütün tədbirlər ciddi məhdudiyyətlər çərçivəsində baş tutub. Bəzi şəhərlərdə isə mərasimlər tamamilə təxirə salınıb. Varşavada ölkənin siyasi və hərbi rəhbərliyi Pilsudski meydanında naməlum əsgərin məzarını ziyarət ediblər. Praqada baş tutan mərasimlərdə də karantin qaydalarına ciddi riayət olunub. Birləşmiş Ştatlarda da anım mərasimi keçirilib. Portuqaliyada Avropa İttifaqının sosial problemlərinin həllinə həsr olunan qeyri-rəsmi zirvə toplantısı başa çatıb. Toplantı zamanı bir sıra sosial problemlərlə yanaşı, qurumun Hindistanla əməkdaşlıq perspektivləri də nəzərdən keçirilib. Summit zamanı dünyanın bəlasına çevrilən koronavirus pandemiyası ilə mübarizə əsas diqqət mərkəzində olub. Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen ittifaq əhalisinin 1/4-dən çoxunun artıq vaksinlərin birinci dozasını qəbul etdiyini deyib. Səyahətlər üçün vahid Avropa sertifikatı hesab olunan vaksinasiya pasportlarının texniki və hüquqi aspektləri üzərində böyük işlər görülüb və artıq iyun ayına qədər vahid sistemin hazır olacağını elan etməyimə çox şadam. Summit iştirakçıları dünya dövlətlərinin rifahının yalnız ümumdaxili məhsulun həcmi və artımı əsasında qiymətləndirilməsindən imtina etmək niyyətlərini ifadə etdilər. Toplantı zamanı Hindistanın baş naziri Narendra Modi ilə videokonferans formatında danışıqlar da baş tutub. Avropa Şurasının sədri Charles Michel bu çətin günlərdə Hindistanla həmrəy olduqlarını bəyan edib. Qeyd edək ki, Avropanın 17 ölkəsi pandemiya ilə mübarizə üçün Hindistana 100 milyon avro yardım edib. Hindistan və Avropa İttifaqı ticarət, investisiyalar və coğrafi göstəricilər üzrə sazişlər əsasında danışıqlara başlayır. Bundan başqa tərəflər insan haqları üzrə iki tərəfli dialoqa başlamağı, eləcə də Hind Sakit Okean regionunda və onun hüdudlarından kənarda təhlükəsizlik sahəsində də daha sıx əməkdaşlıq etmək barədə razılığa gəliblər. Qüdsdə ixşaşlar səngimir. Artıq günlərdir davam edən ixşaşlardan sonra İsrail polisinin fələstinlilərin məsciddən ibadət etdiyi vaxt hücuma keçərək həbslərə başlaması qarşı durmaları daha da alovlandırıb. Polislə fələstinlilər arasında yaranan toqquşmada 205 fələstinli və 18 İsrail polisi xəsarət alıb. Qeyd edək ki, Qüdsün şərqindən bir neçə ərəb ailənin köçürülməsinə dair məhkəmə qərarına narazı qalan fələstinlilər bir həftədən artıqdır ki, etiraz aksiyaları keçirirlər. Fələstin rəhbərliyi məsələni BMT Təhlükəsizlik Şurasının gündəliyinə daxil edilməyə çağırıb. Avropa ölkələri karantin qaydalarını yumşatmağa başlayıb. Yunanistanda dövlət çimərliklərindən sonra özəl fəaliyyət göstərən çimərliklərə də girişə icazə verilib. Belçika 6 aylıq sərt karantindən sonra kafe və restoranları açıb. Yay aylarında turizm mövsümünü canlandırmağı hədəf alan Avropa ölkələri artıq karantin qaydalarını yumşaldır. Mayın 8-i Brüsseldə əlamətlər gün olub. Hakimiyyət 6 aylıq sərt qapanmadan sonra kafe və restoranların açıq hava altında fəaliyyət göstərməsinə icazə verib. Komendant saatı ləğv edilib. Yağışlı və soyuq hava şəraitinə baxmayaraq, şəhər sakinləri bugünü böyük coşku ilə qeyd ediblər. Yunanıstanda isə özəl çimərliklərə girişə icazə verilib. Ancaq istirahat zonalarında sosial məsafə qaydalarına ciddi nəzarət tətbiq edilib.
Mayın 14-dən etibarən isə muzeylərə giriş mümkün olacaq. Bundan başqa, ölkə daxili regionlar arasında səyahət məhdudiyyətlərinin də aradan qaldırılması gözlənilir. Qaxda ümumilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü münasibəti ilə ağac əkmə aksiyası və abadlıq işləri həyata keçirilib. Aksiya zamanı Heydər Əliyev prospektinin ərazisində salınmış parkda və Ulu Öndərin adını daşıyan prospekt boyunca həmçinin Şəhidlər Xiyabanı ərazisində 3500-ə yaxın müxtəlif ağac və gül kolları əkilib. Qaxın təbii coğrafi iqlim şəraitinə uyğun olaraq əkilən ağaclar, güllər, kollar suvarılıb, onların mühafizəsi üçün qoruyucu zolaqlar çəkilib. Məlumat almaq, filmlər izləmək, ünsiyyət qurmaq, göz oxşayan səhifələrə göz gəzdirmək, alış-veriş etmək və nəhayət təhsil imkanlarına yararlanmaq. Gün ərzində nə qədər internetdə vaxt keçirdiyiniz barədə düşünmüsünüzmü? Çünki sıradakı sücretimizdə bu barədə danışacağıq. Bugün həyatımızı internetsiz təsəvvür etmək çətindir. Bəzilərimiz bir neçə saat internetsiz qalanda belə sanki nəyinsə çatışmadığı hissinə qapılırıq. Rəqəmsallaşma ilə virtual dünyada internet istifadəçilərinin sayı da artır. Hazırda planetin 4 milyard 500 mindən çox sakini internetin imkanlarından yararlanır, amma bəzən internetdən istifadə aludəçiliyə çevrilir. Digital 2020 qlobal hesabatına əsaslansaq, insanların gününün böyük bir hissəsini virtual həyatda keçirdiyini görə bilərik. Orta hesabla 6 saat 43 dəqiqə. Bəzi ölkələrdə isə bu rəqəm 9 saatə dək yüksəlir. Bəs ölkəmizdə insanlar internetdə təxminən nə qədər vaxt keçirir? Xeyli müddət. Uşaqların dərsinə görə istifadə olunur. Uşaqların dərsinə görə. Təxminən neçə saatınız gedir internetdə? 1-5-6 saat gedir. Gün ərzində internetdə nə qədər vaxt keçirirsiniz? Mənim internetim yoxdur. O biraz problemdir. İşimizi, gücümüzü alır əlimizdən. Bir də görürük ki, artıq 2 saatdir, 3 saatdir ki, onunla məşğuluq. İnternetdə müxtəlif sahələr üzrə müxtəlif mövzularda məlumatlar önümüzə çıxır. Hər kəsin maraq dairəsi isə fərqlidir. Kimi işlə əlaqədar internetdən istifadə edirsə, kimi gündəlik xəbərləri qaçırmamaq, bəziləri film izləmək və ya musiqi dinləmək, bir çoxlar isə ünsiyyət qurmaq üçün internetə girir. Sosial şəbəkələrə. Hansılar? Instagram, YouTube. Facebook istifadə etmirəm, yalnız Instagram, YouTube. Ən çox YouTube-dan istifadə edirəm, yemək verilişlərinə daha çox baxıram. Görünən odur ki, bugün internetdən bir çox sahələrdə faydalanırıq. Lakin dünyada 2 milyarddan çox insanın hələ də internetə giriş imkanı yoxdur. Bunlar da əsasən bəzi Asiya və Afrika ölkələrinin sakinləridir. Şəlalə Şəfiyeva, Səbinə Şükürova, İlqar Abdullayev, İTV Xəbər. Və sonda, göy üzündə sevgi. Moskvada yağışda hava belə 30-a yaxın cütlüyün 720 metr hündürlükdə, kanatda, eyni anda ailə həyatı qurmasına mani olmayıb. Gəlinlər həyatlarının ən önəmli gününün daim xatirələrdə yaşaması üçün belə bir təşəbbüs əl atıblar. Rusiyalı cütlüklər bu adımları ilə Guinness-in rekordlar kitabına düşmək niyyətindədirlər. Bu saata çatdırmaq istədiyimiz xəbərlər bu qədər. İTV Xəbərin saat 18 buraxışını izləməyi unutmayın. Hələlik.